Müqəddəs Qurban bayramı İslamın 2 mübarək ayından biridir. Hər il olduğu kimi imkanı olan müsəlmanlar bu ayda Allah yolunda qurban kəsilirlər. Qurban kəsilən heyvanın şəriətdə əhkamı, Qurban bayramının əməlləri barəsində ilahiyyətçi düşününən Cabit Ələmdar məlumat verəcək. Bismillahir-Rahmanir-Rahim. Qarşıdan Qurban bayramı gəlir. Qurban bayramı qurb sözündən də ərəb sözüdür və yaxınlıq mənasını bildirir. Yəni insanlar bu bayramın vasitəsilə, bu əməlin vasitəsilə qurban kəsməklə eləyə bilərlər Allahın ən yaxın məqamlarına yaxınlaşsınlar. Qurban bayramı Həzrəti İbrahim əleyhissalam və İsmayil əleyhissalamın adətindən qalma bir tarixdir, amma biz baxırıq ki, Həzrət Adəmin oğulları da hətta qədim zamanlarda qurban vermək üçün yəni Habil və Qabil qurbanlıq aparıblar Allahın dərgahına. Yəni ilk bəşər olan Həzrət Adəmin ailəsindən ta bu günümüzə qədər bu bayram bütün ilahi dinlərdə mövcud olmuşdur. Həzrət İbrahim əleyhissalam ki, Allahın ən üstün peyğəmbərlərindən biri idi. 124.000 peyğəmbərlər çərçivəsində 5 seçilmiş xüsusi peyğəmbərlər var. 5 ulləzm peyğəmbər onlardan Bir də həzrəti İbrahim əleyhissalamdı. Neçə illər övladı olmurdu. Çox qoca və ahıl yaşlarında Allah ona bir oğul övladı verdi. Özü də çox gözəl bir övlad. Elə ki, həzrəti İsmail əleyhissalam onun oğlu dünyaya gəldi, həddi buluğ oldu. Tarixçilər yazırlar ki, 13-14 yaşlarında Quran da buyurur ki, həddi buluğ olan dövrdə Həzrət İbrahim əleyhissalam 3 dəfə yuxu gördü. Bu 3 yuxuda ondan Allah ən sevdiyi, neçə illər sonra onu imtahan edib verdiyi oğlunu qurban kəsməsini istəyirdi. Bu həmçinin Allah tərəfindən belə bir vəzifə idi ki, ilahi peyğəmbər gördüyü yuxunun, rəyanın təsirində 3 dəfə rəyanın təsdiqlənməsindən sonra Həzrət İsmail əleyhissalamı Bu gün hacıların qurban kəsdikləri Mina çölünə gətirdi. Hz. İbrahim əleyhissalam yolda gələndə neçə dəfə şeytan ona mane olmaq istədi, onu təhlükəyə salmaq istədi ki, bu əməlindən çəkindirsin. Hz. İbrahim əleyhissalam şeytanın vəsfəsələrinə uymadı və öz bəndəçiliyini Allah yolunda qurbanını Mina səlinə qədər gətirdi. Hətta yolda ki, neçə yerdə daşatıb bu gün də hacılar elə həmin rəmzi olaraq şeytana həmin yerlərdə daşlıyırlar. Elə ki, gətirdi qurbangaha Quran ayələri də var bu barədə. Həzrət İbrahim əleyhissalam oğlunun başını kəsmək istəyəndə neçə dəfə itələnmiş bıçaq Həzrət İsmail əleyhissalamın başını kəsmədi. Halbuki daşa vuranda yazılır ki, tarixdə o daş parçalandı. Hətta Həzrət İbrahim əleyhissalam narahat oldu ki, niyə bəs mən Allah yolunda Allahın bu mənə elədiyi vəhin əsasında mən öz qurban yağımı gətirmişəm, daş parçalanır amma Hzrət İsmailə alayhissalam başı kəsilmir. Bu halda Hzrət Cəbrayil mələk nazil oldu və e çatdırdı ki, bu Allah tərəfindən imtihan idi və sən bu imtihanı çox layiqli şəkildə verdin ki, Allah səndən öz övladını qurban kəsməyini yox, nəfsini əslində kəsməyini istəyir ki, sən də buna layiq oldun. Və Allah onun əvəzində bir qoç nazil etdi və bu günə qədərdir bir adət şəklində və müsəlmanların rəmzi olaraq bu gün də hacılar həcc mərasimində Zil Hiccanın 10-cu günündə Mina çölündə öz qurbanlarını Allah yolunda kəsirlər. Amma həccə gedə bilməyən insanlar öz ölkələrində, öz şəhərlərində eləyə bilərlər Allahın razılığını qazanmaq üçün qurban kəssinlər. Xüsusilə qurban imkanı olan insanlar üçündür. Hətta yazılır tarixdə ki, İslam peyğəmbəri 2 dəfə 2 dənə qurban kəsərdi hər il. Sual irəldirdilər ki, ey Allahın peyğəmbəri, niyə siz 2 dənə qurban kəsirsiz? Buyurardı ki, biri öz adımandı, digəri isə o, o müsəlmanlar ola bilər ki, kasıbdılar və o, qurban kəsə bilmirlər. Onu niyyət eləyirəm və onların adından bu qurbanı kəsirəm. Amma hədislərimiz də var. E, bu onun səbəbini həzrəti Əslan bilseydis ki, qurban kəsmək nə qədər fəzilətli bir əməldir, ildə 1 dəfə baş verdiyinə görə insan hətta borc alıb qurban kəsə bilər. Amma onu, yəni yaxın müddətdə qaytarmaq şərti ilə. Amma kreditə girib faizlə e, pulla, e, yəni haram sayıldığına görə insan qurban kəsə bilməz. Qurban kəsilən heyvan, qoyun, e, keçi, həmçinin quzu dəvə, inək kimi heyvanlardan olmalıdır. E, Toyuqdan, xoruzdan, bu kimi e, heyvanlardan bəzən deyirlər ki, elə qurban qana xıtmaq da yox. Bu qurban e, İslamın e, icazə verdiyi bu heyvanlar olmalıdır. E, i̇nək 2 yaşını tamamlamış, qoyun yaxşı olar ki, 1 yaşını tamamlamış olsun. E, digər heyvanlar məsələn, keçiy 3 yaşını tamamlamış heyvan olsun. E, qurban əti 3 yerə bölünməlidir. E, onun eləyə bilər insan e, bir hissəsini özünə götürsün, öz ailəsinə bir hissəsini qohum və qonşulara üçüncü hissəsini isə kasıblar arasında bölsünlər. Hətta qohumlardan imkanı olanlar, amma yaxın qohumlar, həmçinin qonşulardan imkanı olanlara da qurban payı verilməsi təkid olunmuşdur. Baxmayaraq ki, imkanları var, bir insan öz yaxın qonşusuna və yaxın qohumuna qurban ətindən verməlidir. Amma əsasən nəzərə alınmalıdır ki, bu məsələlərdə ə kasıblar üçün verilsin və qurban əti bölünərkən azdığı yox, biraz çoxluğuna önəm verilməli idi. Mümkündür bunu 7 evə verilə, amma bol-bol verilə, mümkündür 20 evə verilə, az-az verilə, birinci daha yaxşıdır. Yəni 7 evə verilsin, amma bilinsin ki, o evdə məsələn, yemək bişəcək və o ətdən istifadə edə biləcəklər. İnsanlar var. Çox yerə bölülür, amma ət az olur, heç məsələn bir ailə üzvünə çatmır. Bu təkid olunub ki, birinci olsun. Yəni qurban əti verlərkən çoxlu Rəhimi bizlərə nəsib eləsin. Vəsalamun aleykum və rəhmətullah və bərəkət.